Azərbaycan Dillər Universitetində Xalq Şairi Məmməd Arazın 80 illik yubileyinə həsr olunan Məmməd Araz Novator Şairidir mövzusunda Respublika Konferansı keçirilib. Konferansı ilk olarak Azərbaycan Dillər Universitetinin rektoru, Milli Məclisin deputatı Profesör Səməd Seyidov açaraq Məmməd Arazın Azərbaycan poeziyasına verdiği töhfələrdən söz açıb. Qeyd olunub ki, dahi şairimiz Azərbaycan xalqına özünə dərk ən gözəl və ən yüksək ədəbiyyat incilərini bəxş edib. Bugün Azərbaycan Dillər Universitetində Məmməd Arazın yubileyinin keçirilməsi çox vacib, məntiqli və əhəmiyyətli hadisədir. Çünki Azərbaycan mədəniyyəti bütün dünyada özünə məxsus yer tutub. Məmməd Araz Azərbaycan xalqının özünü dərk, Azərbaycan xalqının ən gözəl, ən yüksək ədəbiyyat incilərini bizə bəxş etmişdir. Azərbaycan Dillər Universitetinin Azərbaycan Dili və Ədəbiyyat Kafedrasının baş müəllimi Nurlana Qasımlı Məmməd Araz Novator Şairidir mövzusunda məruzə edib. Məmməd Arazın ədəbi yaradıcılığı Azərbaycan poeziyasının əsas səhifələrindən birini təşkil edir. Daha sonra Milli Məclisin deputatı Aqil Abbas çıxış edərək ölmə şairimiz Məmməd Arazın həyatından bəhs edən kitabdan danışaraq sözü gedən nəşrin müəllifi Ələddin Əliyevə dərin minnətdarlığını bildirib. Bir Azərbaycan Dillər Universitetindəki Azərbaycanın çox qədim və çox güclü, çox səviyyəli bir universitetində Məmməd Arazın 80 illik yubileyinə qədər tədbir keçirilir. Bəli. Məmməd Arazın hazırlaşıblar, ədəbi bədii əslində bir tədbir keçirilir. Və burada ən vacib bir məsələni toxunum ki, bu universitetin Profesor Ələddin müəllim Məmməd Arazın bibliografiyasını hazırlayıb, bibliografik kitabını hazırlayıb və təxminən 5 il bunun üzərində işləyib və bugün həm də elə onun təqdimat mərasimidir. Və o kitab həm də tək Azərbaycan dilində yox, İngiliz, Fransız dillərində də o kitab yani tərcüməsi də olunub. Yəni o Məmməd Arazın bütün həyat səlnaməsi orada göstərir. Yəni həm də bu kitabın təqdimatı ki, Məmməd Arazın 80 illiyinə Dillər Universitetinin bir hədiyyəsidir. Konfransda Azərbaycan jurnalının baş redaktor müavini, əməkdar mədəniyyət işçisi Vaqif Yusifli və digərləri də çıxış edərək Məmməd Araz haqqında xatirələrini bölüşüblər. Məmməd Arazın ömür gün yoldaşı Gülxanım Fətəli qızı hazırki məqsədinin həyat yoldaşının yaradıcılığını qoruyub saxlamaqdan ibarət olduğunu söyləyib. Qeyd edək ki, sonda Məmməd Arazın həyat və yaradıcılığından bəhs edən video çarx, həmçinin Azərbaycan Dillər Universitetinin tələbələrin ifasında şeirlər səsləndirib, rəqs və kiçik tamaşalar təqdim olunub. Zaurə Əmirova, Samir Paşayev, Səs TV. Nə ilkəndir?